Günlərdir cəmiyyət söyüdlü olayları və onun pərdə arxasında baş verənləri müzakirə edir. Kəndin girişinə post quraşdırılması, habelə iddia edilən ekoloji problemlərlə bağlı araşdırma aparılması, sakinlərlə görüş vəziyyəti nisbətən sakitləşdirmiş kimi görünsə də, bu istiqamətdəki sual işarələri azalmaq bilmir. Əslində, söyüdlü olayların arxasında nələr dayanır? Sakinləri bir gün plakatlarla dağ başına qaldıran səbəblər, məlum qarşıdurma və səslənən iddialar. Hansı doğru, hansı yanlışdır? TV Müsavat əslən Gədəbəydən olan siyasətçi AK Partiyanın sözçüsü Cavanşir Abbaslı ilə bütün suallar ətrafında müzakirə aparıb. Gədəbəyli siyasətçi öncə kənddən gələn son məlumatları TV Müsavatla bölüşüb. Gələn son məlumatlar ondan ibarətdir ki, dünən də məlumatlar yayıldı 5 nəfər barəsində 20 sutkalıq inzibati xətalar məcəlləsindən, yəni həbs qərarı verilib. 5 nəfərin də gün ikinci yarısında tutulduğu yönündə iddialar səsləndi. Hələ rəsmi açıqlanmayıb, amma artıq sosial şəbəkələrdə bu barədə məlumatlar gedir ki, dünən günorta saatlarından sonra daha 5 nəfər həbs edilib. Ümumiyyətlə bu aksiyalar başlayandan bu günə qədər bir nəfərə 1500 manat cərimə verilib. Qoca kişiyə siz də yəni diqqət eləmişdiniz. O icra başçısından, yəni o söhbət edən kişiyə 1500 manat cərimə. Eyni zamanda 5 nəfərə sutkalıq. Bu 5 nəfər barəsində də daha dəqiq deyil həbs olunublarmı ya yox, amma bu barədə məlumatlar gedib sosial şəbəkələrdə. Ümid edirik ki, elə bir hadisə baş verməyib, amma dünən günorta saatlarında da mənə məlumatlar daxil oldu ki, kənd içərisində yenə insidentlər yaşanıb, xüsusilə də qurulan posta giriş və çıxışda həmişə problemlər yaranır. Sakinlər çıxanda da etiraz edirlər, girəndə də etiraz edirlər. Biz bir kadrı da gördük, Nivadan bir yaşlı qadın düşdü, polisin üzərinə yerdi. Bugün artıq səhər saatlarından etibarən biraz səngimə müşahidə olunur kənddə. Postda artıq insidentlər də demək olar ki, az yaşanmaqdadır. Amma yaşanır, məlumatlar gəlir ki, yenə də yaşanır. Çünki orada da hardasa sakinləri başa düşmək olar. Çünki həyatlarında ilk dəfədir ki, öz kəndlərinə icazə ilə girib çıxır. Və o baxımından da sakinləri hardasa anlamaq olar və eyni zamanda etirazçı bir az saylı olsa da kütlə var. Mən onu etiraf edirəm ki, Söyüdlü kəndinin ümumiyyətlə hamısının etiraz etdiyi yönündə fikirlər və bunu da cəmiyyətə sırmağa çalışan bəzi qüvvələr var ki, güya ki, Söyüdlü bütün ayağa qalxıb, nə bilim, Gədəbəyə ayağa qalxmalıdır. Bu cür halları mən qəbul etmirəm. Söyüdlüdə sadəcə həmin zəhərlənmiş gölə yaxın evlərin sakinləri etiraz edirlər və o haqlı olaraq etiraz edirlər. Onlar da 50-60 civarında, ən yaxşı halda 100 civarındadır. Mən dünənki müsahibələrimdən birində də qeyd etdim. Buradan aidiyyətə qurumlara səslənirəm ki, o etirazlarda olan tələblərin yerinə yetirilmədiyi təqdirdə bu cür yəni aksiyalar davamlı olacağı gözlənilməndir əslində qalsa. Çünki konkret olaraq ortada problemi aradan qaldırmadan bir postun qurulması sanki odun üzərinə benzin tökmə anlamına gəlib kənddə. Bunu da mən hardasa başa düşürəm. İnsanlar çıxırlar zəhərli gölün ikincisinin açılmasına etiraz edirlər. Ona nail olurlar. Etirazları qəbul olunur. Baxmayaraq ki, icra başçısı özünü elə apardı ki, güya ki, ümumiyyətlə ikinci göldən söhbət getmirdi. Amma məndə dəqiq məlumat var idi ki, ikinci gölün hətta salınması üçün yer də müəyyən edilmişdi. O yerdə elə bir yer idi ki, həmin yer əgər gölün təməli qoyulsaydı, təsəvvür edin ki, ümumiyyətlə insanların, heyvanlarının örüş sahəsi ümumiyyətlə sıradan çıxırdı. Bu isə o anlama gəlirdi ki, insanlar gərək heyvandarlıqla da məşğul olmasınlar, məhsullar da əkməsinlər. Bir sözlə bunun bir anlamı, yəni açması o idi ki, acınızdan ölün və yaxud da kəndi tərk edib gedin. Ümumiyyətlə, mənim o barədə bir təklifim oldu. Təklifim bir mənalı şəkildə də qarşılanmadı. Mən onun açmasını bir daha verirəm ki, bu problemin həllinin yeganə yolu həmin 100-150 ailə var. O 100-150 ailəni Gədəbəyin hər bir yeri səfalıdır. Digər bir yerinə də köçürmək olar. Lap Gədəbəy olmasın. Bakı şəhərində hansı məmuru silkələrsən, məmurun villalarına rast gəlirik. Geniş, yəni göydələnlərinə rast gəlirik. Yəni həmin sakinləri əgər Bakının hər hansı bir yerinə köçürsələr, mən sizə əmin edirəm ki, onlar bu formada etiraz etməyəcəklər. Onların etirazı yeganə övladlarının gələcəyini düşünməkdir. İnsandırlar, özlərinin həyatlarını düşünürlər. Necə yəni zəhərli gölün 9 il öncə o zəhərli göldən su içən heyvan, 30-a yaxın heyvan tələf olmuşdursa da 9 il öncə. Gör, indi 9 il ərzində oradakı sakinlər necə, yəni ola bilər ki, xəstəliyə düşər oldular və yaxud da bu illər ərzində
yüzlərlə insan orada həyatını itirib. Kimsə garantiya verə bilməz ki, o zəhərli görə-görə həyatını itirməyən yoxdur. Dünən mən bir kadrlara rast gəldim. Az yaşlı uşaqların üzlərində səpişiyə əmələ gəlib. Onu yəni həkimə aparıblar. Həkim deyib ki, bu yəni uşağın ümumiyyətlə sağlamlığında heç bir problem yoxdur. Sadəcə olaraq hava şəraitinə görədir. İndi görün, bunu həkim yəni özü etiraf edib ki, yaşadığınız yerin hava şəraitinə görə artıq uşaqların üzlərində səpişik əmələ gəlib. Cavanşir Abbaslı proseslərin bundan sonraki mümkün gedişatı ilə bağlı versiyalarını isə belə səsləndirib. Bilirsiniz Sevinç xanım, öncə deyim ki, gecikmiş ədalət ədalət deyil. Bu nazirin gedişinlə bağlı deyirəm ki, yəni bu 11 il ərzində orada hər zaman yəni etirazların olacağı gözlənilirdi. Bu problem dünən etirazlar olmamışdı, amma etirazlar nə formada olur? Bu məsələ ictimailəşib də İctimailəşib bir neçə. Yəni etirazlar belə lokal xarakterli olmasa da, indiki kimi olmasa da, məsələn, icra hakimiyyətinə dəfələrlə müraciətlər olmuşdu. Kənd sakinləri tərəfindən. Hətta siz aksiyada diqqət edəndə bələdiyyə sədri artıq o qədər boğaza gəlib. Deyib ki, mən sizin səsinizi yuxarılara çatdırmışam ki, burada yaşamaq mümkün deyil. Mən niyə deyim ki, bu kəndin bələdiyyə sədri deyir. Sonra elə son olaraq etirazın bir formasını deyim ki, təxminən bir həftə 10 gün bundan öncə 454 sakinin imzası ilə Prezident Aparatına müraciət olunub. Ekoloji və Təbii Sərvətlər Nazirliyinə müraciət edilib. Bunlar yəni etiraz deyəndə gərək çıxa polislə üzbəyüz gələsən, buna etiraz deyirlər. Yaxud da bunlar etiraz nəyə deyirlər? Etiraz gərək qoca arvadları çıxıb etiraz etmələrini etiraz kimi qəbul edir. Etirazın formalarından biri də müraciət edirlər ki, biz burada yaşaya bilmirik. Bu etiraz deyil, nədir ki? Mən bir də onu demək istəyirəm ki, Sevinç xanım, ümumiyyətlə bu aksiyanın baş verməsində 2-3 nəfər hansısa məsuliyyətsiz bir asayiş keşişçisinə görə bütöv bir sistemin hədəf alınmasını mən qəti əleyhinəyəm. Çünki Azərbaycanda kifayət qədər işini peşəkarlıqla yerinə yetirən polis qardaşlarımız var. Amma təəssüflər olsun ki, 2-3 nəfər hansısa məsuliyyətsiz şəxsin, ailə davranışlarını bilməyən 2-3 nəfərin davranışları üzərindən bir sistemi hədəf almaq cəhdləri var və mən bunu qəbul etmirəm. Yenə də deyirəm, orada insanlarla üz-üzə gələn 2-3 nəfər polis əməkdaşı deyildi. Təxminən 50-60, bəlkə də 100-ə yaxın polis əməkdaşı. Bunların içərisindən əgər öz nənəsi yaşında qadının sifətinə qaz bibərini püskürdən bir nəfərdirsə də və yaxud da yerdə yıxılan şəhid anasını təpikləyən bir polisdirsə də yerdə qalan, məsələn deyirəm də 98 polisi niyə hədəf alınmalıdır və ümumiyyətlə ölkə, yəni polis sistemi niyə hədəf alınmalıdır. Yenə deyirəm, polislər arasında şəhid olan polis qardaşlarımız da var. Allah onlara rəhmət eləsin və buradan bir daha bir Gədəbəyli olaraq, indi azdan çoxdan Gədəbəydə tanınmış bir insan olaraq bildirirəm ki, Gədəbəydə də kifayət qədər vicdanlı polislərimiz var. Ona görə də bu sistem hədəf altına alına bilməz və mən onu qeyd etmək istəyirdim ki, bu aksiyalarda təxribat olması yönündə ictimai rəyi çaşdırmağa doğru cəhdlər var. Mən buradan yəni bəyan edirəm ki, bəli, orada təxribat var. Təxribatı sakinlər törətməyiblər. Təxribatı o 2-3 nəfər asayiş keşişçisi törədib o davranışından. Bir də sakinlərin müraciətlərini cavabsız qoyan Gədəbəyin icra hakimiyyəti başçısı başda olmaqla aidiyyatı qurumlar və eyni zamanda burada məsul vəzifə daşıyan Ekoloji və Təbii Sərvətlər Nazirliyi birbaşa təxribatçı hərəkətlərin və davranışların başındadırlar. Aksiyada daha çox qadınların ön plana çıxması və plakatların hazırlanması istiqamətindəki suallar da son günlər ən çox müzakirə olunan və tirajlanan məsələdir. Əslində bu prosesin arxasında hansısa qüvvələr varmı? Müsahibimiz bu şübhələr də aydınlıq gətirdi. Əgər orada yaşamasaydım, bu şübhələri də qəbul edirdim ki, doğrudan da yəni bir gün içərisində elə plakatlar nə tez hazırlandı, ortaya çıxdı. Amma bilirsiniz Sevinç xanım, bir həftə, yenə deyirəm, bir həftə 10 gün əvvəlcədən o kənddə elə bir aksiyanın baş verəcəyi gözlənilirdi. Hətta bununla bağlı fikirlər gəzirdi ki, sakinlər artıq müraciətlərini nəzərə alınmamasından dolayı artıq toplaşa bilərlər filan. Ona görə də mən sizi əmin edirəm ki, böyük ehtimalla o plakatlar əslində qalsa aksiyadan bir neçə gün öncədən də hazırlanıb. Gədəbəydə, Şəmkirdə elə bir şey yoxdur. Yəni elə bir yəni o onları hazırlayan yəni, çap sistemi yoxdur, amma sef yoxdur. Aparat daha doğrusu. O aparat kifayət qədər bahalı aparatdır. O şüarları hazırlayan aparat. Gəncədə var idi. Var. Onunla mən razıyam. Amma burada bilirsiniz bir məsələdə xüsusi diqqət çəkim ki, Gədəbəyin bəlkə də 2-3 dənə 2-3
yüzlərlə alim ziyalı yetişdirən kəndi varsa da ön sırada Söyütlü gəlir. Qoşqa Rəhmətli, Cəmil Əhmədli kimi dünya şöhrəti alimlər yetişdirən bir kəndi əslində qalsa belə şüarlar hazırlaya bilməzlər. Bunlara yəni hardasa hazırlatmaq, hətta bu fikirlərə rast gəlirəm, dırnaq arası deyəcəm, başı üçün deyil. Bu cür fikirləri əslində qalsa o insanları aşağılamaqdır. Başa düşmürəm. Söyütlü cəmiyyəti necə yəni şüar hazırlaya bilmir? Savadlı bir əhali, kifayət qədər alimlər yetişdirən əhali o şüarları hazırlaya bilmir və ya da hazırlatmaq olsun. Söyütlü ilə Gəncə arasında normal sürətlə avtomobil hərəkət etsə, saat yarımlıq yoldur. Əgər o aksiyada bir gün öncə günorta saat 12 bir radələrində baş verib, plakatlar nə zaman çıxıb? Bir sutka sonra. İndi saat yarım ərzində kimsə mənim fikirlərimi qəti şəkildə təkzib edə bilməz ki, yəni o bir saat yarım ərzində o insanlardan kimlərsə və yaxud da kənardan, məsələn, ola bilər imkanlı kimlərsə şəxslər ola bilər. Onu da qeyd edim ki, o kənd dövlətdən heç bir maddi vəsait almadan o kəndin kifayət qədər imkanlı şəxsləri var. Kifayət qədər o kəndi gözəlləşdirmişdilər, asfalt çəkmişdilər, yəni məscid tikmişdilər. Yəni məsələn o sakinlərin o insanların dəstəyi ilə indi bir sutka ərzində elə plakatlar hazırlamaq mümkün deyil ki. Niyə məhz yaşlı qadınlar ön planda idi? Hər kəs deyir kəndin ağsaqqalı, başı papaqlıları da var. Niyə ön plana qadınlar, yaşlı qadınlar çıxılmışdı? Təsadüf idi yoxsa o kəndi məsələn kişiləri heç zaman yəni ümumiyyətlə Azərbaycan kişisi heç zaman istəmir ki, məsələn qarşıdakı kişi ilə üzbəüz, ən azından öz vicdanı baxımından da düşünür ki, qarşıdakı da kişidir, mən də kişiyəm və öz düşüncəsində düşünür ki, qarşıdakı Azərbaycan qadınına əl qaldırır. Azından əl qaldırmaz. Doğrudur, sizin də fikirlərinə mən razıyam ki, belə fikirlər gəlir, niyə kişilər yoxdur? Amma videoların bir çoxuna diqqət edin, kifayət qədər orada kişi təbəqəsi də var. Sadəcə siz doğru bilirsiniz, ön plana qadınlar çıxır. Amma kifayət qədər qadınlardan çox kişilər var. Bugün həbs olunanların hamısı kişilərdir. Yəni o da bir reallıqdır. Demək, etirazçı qüvvə arasında kişilər vardı ki, onlar həbs olunublar. Azərbaycan qadınına qarşıdakı əl qaldıra bilməz düşüncəsinlə onlar irəli gediblər və düşünüblər ki, biz onların anaları, nənələri yaşdayıq, yəqin ki, bizə əl qaldırmayacaqlar. Amma təəssüflər olsun ki, Cəsur Ürək filmində o dağlardan düşən bir səhnə var. Burada eyni səhnənin daşıyıcıları, icra ediciləri o Azərbaycan qadını yəni düşünmədi ki, ona qarşıdakı əl qaldırsın, bir şey yoxdur. Bu pul faktoru varmı? Hardansa ki, paraların gəlişi və yaxud da maliyyələşmə və s. Səs yazıları və s. yazı yayıldı. Orada hansı izlər var idi? Bilirsiniz, Seyir Hanım, maliyyə məsələsində mən yenə də deyirəm, o kəndin kifayət qədər varlı imkanlı şəxslər var, biznesmenlər var. Hətta indinin özündə Rusiyada yaşayan kifayət qədər varlı imkanlı yəni şəxslər var. Məsələn, bizim kənddən də Rusiyada yaşayan kifayət qədər imkanlı şəxslər var. Kənddə səhərsiz gün hər hansı bir məsələyə pul lazım olanda dəstəklərini də göstərirlər. Söyütlü də ön sırada gələn kəndlərdən biridir ki, orada insanlar olub ki, yas mərasimini verməyə imkanları çatmayıb. Məsələn, Rusiyada hansısa bir imkanlı Söyütlü sakininə, biznesmeninə müraciət ediblər, onu təmin edib. Söyütlü elə bir kənddir. Söyütlü ilə Gədəbəyin arasında avtomobilin normal hərəkətindən 5 dəqiqəlik yoldur. Gədəbəyin mərkəzinə yaxın. Ona görə də ziyalı təbəqəsi bir qədər orada daha kəndlərə nisbətən daha çoxdur. İmkanlı şəxslər daha çoxdular. Onlar, məsələn, oturaq sahələrindən indi istifadə etmək istəyirdilər və yaxud da məhsul əkməkdən istifadə edirlər. Amma çox az miqdarda. Onların əksəriyyəti kənar yerlərdə kifayət qədər özlərinə iş qruplar, Rusiya başda olmaqla Rusiyada daha çoxdular. İş qruplar və yaxud da yüksək vəzifələrdə çalışanları var. Bir sözlə, o kənddə nə vaxtsa yolunuz düşəndə Slavyankadan sonra ki, kənddə o kənd. Slavyankadan sonra keçəndə o kənddir. Bir anlığa sol tərəfə, yəni Bakıdan gedəndə baxın, deyəcəksiniz ki, burada yaşayanlar yəqin milyarderlərdir. Evlərin quruluşuna baxanda görürsən, orada zəif bir ev yoxdur. Heç kadrlarda da diqqət edirdicisə də kifayət qədər, yəni imkanlı şəxsin evi görkəmini yaradan evlər var. Yəni indi burada hər hansı bir məqsədlə ola bilər kimsə kimdənsə desin ki, bu filan bir şeyə nəsə pul lazımdır. WhatsApp qrupu deyirlər. Normalda məsələn hər bir yerdə, hər bir kəndin, hər bir rayonun insanlarından ibarət WhatsApp qrupu ola bilər. O WhatsApp qrupu o demək deyil ki, hansısa məqsədlər üçün yaradılıb. Hətta məlumat mən almışam ki, o WhatsApp qrupu 4 il imiş ki, fəaliyyət göstərir. 4 il fəaliyyət göstərən WhatsApp qrupu indi son bir həftədə haradasa qiyam yəni planı hazırladı. Yəni bu o fikirlər atılıb ortaya ki, WhatsApp qrupu yaradıblar falan. Mən yenə də deyirəm, WhatsApp qrupu 4 il öncə yaradılıb. Bunu daha ona görə təkrarlayıram ki, WhatsApp qrupu üzərindən daha çox
fikirlər, ittihamlar səslənir ki, güya bunlar təşkilatlanmaq istəyirmişlər. Hökumətin əsas işi olmalıdır ki, qısa bir zamanda problemi həll edib postu götürsün. Postun götürülməyəcəyi təqdirdə hər zaman biz azərbaycanlı analarımızın, nənələrimizin polislərlə üz-üzə gələcəyini, hətta dünən bir səhnə vardı, mənim ürəyimi çox ağrıtdı ki, biz keçmişdə qadın yaylığına hər zaman dəyər verib Azərbaycan kişiləri. Qadınlar o həddə çatıblar ki, Azərbaycan mənim anam, nənəm yaşlı olan bir qadın maşından düşdü, polis rəisinin mavini iddi etsən Mehman. Mehman bəyin ayaqları altına öz yaylığını attı. Yəni biz elə neçənci əsrdə yaşayırıq ki, artıq keçmişlərə qayıdırıq ki, Azərbaycan qadını haqqını tələb etmək üçün və yaxud da o postu keçmək üçün polis rəisinin mavinin ayaqları altına öz yaylığını atır. O da təbii olaraq sağ olsun. Orada bir anlıq gördüm ki, tutuldu qaldı. Bu deməkdir ki, onun da içində ardısı bir vicdan hissi oyandı ki, doğrudan da bu problem həll olunmalıdır.